Bugün Baş Prokurorluq önündə 2-ci Qarabağ müharibəsi qazisinin anası Kəmalə Qasımova Sabirabad rayonu Nizami kənd orta məktəbinin direktoru Şahlar Cəbrayılov tərəfindən döyüldüyü və bununla bağlı adiyyəti orqanlar tərəfindən işə baxılmamasına görə etiraz edir. O qeyd edir ki, oğlu baş beyin travması alıb və hazırda 5 sali şəhər klinikasında yatır. Ətraflı video müraciətdə. Baba Kəmalə Səfərqızı, sizin probleminiz nədir? Oğlum döyüşçüdür, vətən müharibəsində iştirak edib. Möhkəm qarşıdanır. Vətən müharibəsində iştirak edib, döyüşçüdür. Məktəb direktoru tərəfindən və müəllimi tərəfindən də döyülür. Rayonun adını deyil, hansı məktəb? Sabirabad rayonu Nizami kənd məktəbi, orta məktəbi. Direktoru adını deyil. Şahlar Cəbrayılov direktoru. Nə səbəbə döyülür? Yüngül qızım məktəbdə oxuyur, iki qızım məktəbdə oxuyur. Yüngül aralarında kız uşağı var məktəbdə, onunla münaqişə olmuşdur, mən çağırdırdım məktəbə. Mən getdim ki, niyə kız uşağıma əl qaldırmaq istəmişdim hətta. Ona görə getdim məktəbə. Direktor Çazım müəllim, direktorun yanında ki, o işləyən ədəbiyyat, dil ədəbiyyat müəllimi, Çazım müəllim uşağıma, kız uşağıma əl qaldırmaq istəmişdi. Ona görə getdim məktəbə. Məktəbdə mənim özümü təhqir elədi. Qazi, oğlum qazi, döyüşçü, mənlə getmişdi məktəbə. Adın soyadı nədir oğlum? Qasımov Babək, Yadigaroğlu. Getmişdi məktəbə. Uşağım içəri girdi ki, anamın üstünə niyə uca səslə qışqırırsan, hətta mənə də əl qaldırmaq istədi müəllim. Ona görə uşaq içəri girməli, uşağın arxadan uşağın başına kəllə-beyin travması endirdi. Uşağım hal-hazırda Bakı şəhəri Sumaşka balnisasındadır. Vəziyyəti ağırdır, beynində qan sıxdı. Neynə vurdu? Yumruqla. Başının ortasına zərbə endirdi. Uşağım hələ... Hüquq mühafizə orqanlarına. Bəli, bəli. Müraciət elədim, baxmadılar. 10 gündür gözlədim, baxmadılar, verdim Bakıya. Uşağımı götürdüm, ağır vəziyyətdə uşağım evdə yatırdı. Götürdüm, gəldim Bakıya, skor yığdım. Skorun köməkliyinə gəlib çatdırıldı Sumaşka balnisasına. Orada ilkin yardım oldu, katiyə saldılar, beynindən kələbin travması, qan sızma. Yatırdı balnisasına. Kızı Bakıda ölüyor, hansı bölümə baxır? Hansı idarəyə qatır, polis idarəsi? Valla, hansı olmağımı bilmirəm, ama burada vermişəm də. Mənim birazından məlumatım yoxdur, hara baxır. Bizi Bakıya vermişim. Bizə bir verilən məlumata görə sizin və oğlunuzun məhkumluğu olur mu? Xeyr, xeyr. Məhkumluğu əgər olubsa, zəng eləyib mərkəzi orqanlardan ödənə bilərsiniz. Uşağım 21 yaşı var, 18 yaşında əsgər gedib, o vaxta qədər heç bir məhkumluğu olmayıb, nə də heç bir hadisə əlindən törətməyib. Ondan sonra da 21 yaşına gəlib, 1 il hiç olmayıb da, məsələn 21 yaşında öncə evdədir. Əsgər döyüşdə olub, indi evdədir. Heç bir məhkumluğu yoxdur, zəng edib hər yerdə xəbər ala bilərsiniz. Bəs bura gəlməkdə məqsədiniz nədir? Məqsədim odur ki, Kazım müəllim təhdid edir, mənə şikayət verdiyini, mənə bura gəlib çıxmağım mənə pozğunluğa adı verir. Mən Bakıda getmişəm, pozğunluq eləyirəm. Nə bilim, uşağımı eləncə yanına girmək istəyir, uşağıma bıçaqla hədələr eləyib, kətdə hələ gedib məndən şikayət eləsin. Səni belə-belə yeyərəm, belə öldürərəm, belə batıraram. Mən hər şey deyib mənəm, prezident də mənəm, hər bir şey mənəm. Məktəb direktoru. Hə, hətta mənli prezidentin də qəbulu, canlı yayına çıxacaq. Mən ondan nə qorxmuram, nə çəkilmirəm. Bu məktəbin direktoru Sabirabaddandır. Əsli, xeyr, xeyr, xeyr. Məhkumluq olmuş bir insandır. Şamaxı da yaşayır, əslisi. Oradan qaçıb gəlirlər. Siz deyirsiniz ki, məktəbin direktoru məhkumdur. Məhkum olub, bəli, hətta o dil və ədəbiyyat müəllimi. İkisi də uşağımı vurub, ikisi də məhkumlu həyatı yaşayır. İkisi kimdir? İkisi, direktor onun əmsidir. Kazım müəllimin əmsidir. Bəli, bəli. İkisi də, İkisi də biri başından vurdu, biri kürəyindən vurdu. Mənim döyüşçü oğlum, qazi oğlum, mənəvi də, hətta elə döyüşçüdür, yaralı əsgərdir, hətta mənəvi də qudar vurdu. Bütün şagirdlərin, ondan sonra müəllimlərin gözünün qarşısında hələ ona hazırda qazimizin şəkilləri var mı sizdə? Bəli, var, şəkili var. Təqdim edə bilərəm şəkilin. Mən burada elə bil ki, icra həkimiyyətinin icra ilə görüşmək istəyirəm. Müraciətin kimə desin? Müraciətim İlham Əliyevə. Bura gəlməkdə məqsədim baş prokurorda. Məqsədim odur ki, köməkli eləsin. Baş prokurorda. Baş prokurorda. Bəli, bəli, bəli. Mənim oğlum 2 dənə medalı var sinəsində. Qazilik kağızında növbədə yod alacaq. Qolundan yaralıdır. Hətta elə qəlpə də qolundadır. Həm Sabirabad rayon polis rəisinin qəbulunda oldu. Bəli, olduğum izahatımı da verdim. İzahata baxmadılar. 10 gündür gözlədim.
Ne don giydirdiler, rüşvet yediler, ne inediler bilmiyorum. 10 günü gözledim, hiçbir məlumat olmadı. Bəs Sabirabad rayonu prokuraturasında oldu? Getdim Sabirabad rayonun xəstəxanasında uşağın başını katiyə salmadılar. Dedilər yüngül travmadır, qan sızma izadı, heç nə yoxdur. Amma gəldim burada Şimaşqada saldırdım katiyə, beynindən qan sızmanı. Müalicələr olunur mu? Bəli, olunur. Bir dəqiqə xalqatlı banisi. Evet, çünki Sabirabad rayonu Kazım müəllimin sifarişi ilə işləyir. Sifarişi, Şahlar müəllimin, Kazım müəllimin sifarişi ilə yəqin ki işləyirlər. Rüşvət alıblar, nə edirlər bilmirəm, uşağıma baxmadılar. Mən də xahiş edirəm, İlham Əliyevdən. Mən bütün qazilərimizə hörmət olmanı xahiş edirəm. Mən uşağımı siz vəziyyətlə, hər şey olmalısınız. Kamran Əliyevə müraciət edin. Bəli, gedirəm, gedirəm. Qeyd edək ki, vətəndaş etiraz etdiyi zaman baş prokurorluqdan hər hansı bir məlumat verilməyib.